Kürdəmir rayonunda sirke suyu içən şəxs xəstəxanada dünyasını dəyişib. Muğan TV reportajından xəbər verir ki, hadisə rayon ərazisində baş verib. Belə ki, rayon sakini 41 yaşlı Qədirov Rəşad Rasimoğlu bir müddət əvvəl sirke suyu içərək özünə qəsd etmək istəyib. Daha sonra yaxınlıqdakı insanlar onu Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırıblar. Rəşad Qədirovun vəziyyəti ağır olduğu üçün Bakıdakı xəstəxanaların birinə göndərilib. Xəstəxanada müalicə alan Rəşad Qədirov orada da dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.